Qeyd etdiyimiz ki, biz xəritə üzərində nə baş verir, bundan sonra nə ola bilər, bu təxribatlar davam edə bilərmi? Bu kimi suallara aydınlıq gətirdi, amma bundan sonraki gedişatda bir məsələyə də aydınlıq gətirmək istəyirəm. Hazırda artıq sərhəd buraxılış məntəqəmizin yaradıldı. Bu prosesin davamında isə yəqin ki, biz gömrük postunun yaradılmasını görəcəyik. Gömrük postunun yaradılmasına indiki halda mümkündürmü getmək və hansı formada işləyə bilər? Əlbəttə, əgər sərhəd buraxılış məntəqəsi varsa, bundan sonraki prosesi gömrüydü. Çünki sərhəd də gömrük də bilirsiniz ki, istənilən bir suveren dövlətin ayrılmaz atributlarından biridir. Və indi sadəcə olaraq Azərbaycan siyasi rəhbərliyi bu addımı atmamışdan qabaq bütün hesablamalar aparılıb. Mümkün ola biləcək təzyiqlər, təhdidlər, təhlükələr, bunlar hesablanmadan atılmayıb addımlar. Və hal-hazırda da indi dünyada bəzi ölkələrin bununla bağlı açıqlamaları, bəyanatları, bunlar hamısı hesablanıb, bunları gözləyirdik. Necə ki, buna qədər də olub, bundan sonra da bunlar davam edəcək. Amma əsas olan odur ki, biz bu bəyanatlara baxmırıq. Çünki bəyanatlara, əgər dünyada praktiki olaraq bəyanatlara baxsaq, onda heç bir addım atılmazdı. Zaman-zaman vaxtaşırı olaraq biz öz hüququ, yəni suveren hüquqlarımızı bərpa etməyə çalışırıq və bərpa edirik də. Çünki bunun geri dönüşü yoxdur. Nə qədər bəyanat verilsə də, hansısa ölkələr bunu sülhə maniyyə kimi təqdim etsələr, amma həmin dövlətlər, hansı dövlətlər ki, narahat olursa, buyursunlar, öz dövlətlərin sərhədlərini açsınlar, bir prezident hüquq yaratsınlar. Biz də nümunə olaraq baxaq. Təbii ki, bunlar baş verən deyil. Və hər bir dövlətin də bir sərhəd hüquqları daxilində həm gömrük postu qurulmalıdır, həm sərhəd. Amma biz nə gözləyə bilərik bu proseslərin sonraki? Hərbi ekspertimiz orada çox doğru vurguladı. Diversiya hər zaman gözlənilməndir. İndi onlar ona əl atacaqlar o təxribatlara, o dağcığır yoluyla. Nəyə görə? Ki, bu məsələni daima gündəmdə saxlasınlar. Hansısa bir həmlələr olacaqsa Azərbaycan ordusu tərəfindən təbii ki olacaq. Çünki bu sərhəd ordusu sayılır. Bəli, və üstəgəl də Rusiya sülh məramları əgər bunu müşahidə edəcəklərsə və Rusiya sülh məramları, Rusiya Xarici İşlər Nazirliyi əgər belə bir bəyanat verəcəksə yaxşı olardı ki, 4-cü bəndin icrası ilə məşğul olsunlar. Orada hələ qanunsuz hərbi birləşmələr var. İndi biz Azərbaycan hazırda o sərhədi bağlamaqla daxildə yeganə olaraq bir variant qalır, həm o qeyri-qanuni qüvvələrin çıxarılması, həm reinteqrasiya prosesi. Bəli, indi Ermənistan daxilində də müəyyən revanşist qüvvələr baş qaldırıb, bunu Paşinyan hakimiyyətinə təzyiq kimi istifadə edirlər və buna da kilsədə... Gömrük məsələsi çox üzr istəyirəm, vaxtımız çox azdır. Gömrüklə bağlı fikriniz varsa onu almaq istəyərdim. Yəni, gömrük postunun qurulması, yəni bundan sonra proseslər hansı formada icra edə bilər? Bizi gömrük postumuzu quraşdırdıq. Mexanizm necə ola bilər? Gömrük postu digər dövlətlər sərhədlərində necə, hansı mexanizmlər işləyirsə, o cümlədə o mexanizmlər işləyəcək. Mən az əvvəldə ona toxundum. Yəni, bunu çalışacaqlar ki, Beynəlxalq Ədalət Məhkəməsinin qərarını səhv interpretasiya edirlər, amma Beynəlxalq Ədalət Məhkəməsi orada qərar verib ki, insanların maniyyəsiz keçməsi və humanitar məqsədlərlə. Gömrük də o şəkildə qurulacaq və orada müasir aparatlarda təşkil olunacaq, skan aparatlarda qurulaşdırılacaq. İstənilən hansısa qeyri-qanuni daşınmaların, hər iki istiqamətdə daşınmasının qarşısı alınacaq və bu şəkildə də necə digər dövlətlərlə həmin mexanizmlər, beynəlxalq hüquq prinsiplərinin əsasını işləyir, o mexanizmlər də işləyəcək. Çünki tək sərhəd postu olmayacaq orada, aydın məsələdir. Bunun gömrük postu da olacaq. Çünki hər bir dövlətin qapısı sayılır, sərhəd. Sərhədlə paralel də gömrük olur. İndi gömrük nə zaman quraşdırıla bilər? İndi bunun sərhəd məntəqəsi quraşdırıldıqdan sonra təbii ki, bunun indi bu yaxınlarda biz gömrüyünü görəcəyik. Amma yenə də bu beynəlxalq səviyyədə hansı ölkələr buna maneçilik törətməyə çalışsalar da, amma bunun qarşısı alınacaq. Çünki bunlar az əvvəl vurguladığım ki, hesablanıb və gömrüyü quraşdırılandan sonra da hər bir şey, yəni hər iki istiqamətdə daşınmalar, insanların yəni şəxsi maşınlarla gəlişləri, yüklər hər biri yoxlanılacaq ciddi yoxlanışdan sonra. Çünki biz kifayət qədər vaxt verdik Ermənistan tərəfə, Rusiya sülh məramlarına, həmin yoxlandığı humanitar məqsədlərinə istifadə olunmadı, bu da nəticəsi. Ona görə də mümkün ola biləcək biz təhlükələrin də qarşısını bu şəkildə alacaq.